Xüsusi karantin rejimində yas mərasimlərinin çadırlarda və digər qapalı məkanlarda təşkil edilməsi qadağandır. Dəfn mərasimlərində isə məhdud sayda insanın iştirak etməsinə icazə verilir. Millət vəkili Fazil Mustafa bunu koronavirusun Azərbaycan xalqına ən böyük xeyri hesab edir. Deputatın sözlərinə görə, ay yarımdır insanlar sakit, təmtəraqsız, yas məclisi qurmadan, xeyli vəsait sərf etmədən ölüsünü dəfn edib. Sonra evlərindəki qayğıları ilə məşğul olurlar. 7-40 il mərasimlərinə xərclənəcək pulları da ciblərində qalır. Mövzu ilə bağlı Arp TV-nin günə doğru proqramında süjet yayımlanıb.